Zəngəzur dəhlizinin açılması ilə əlaqədar geniş miqyaslı işlər aparılır. Dəmir yolları, avtomobil yolları çəkilir. Yeniyavaz.com xəbər verir ki, bunu Prezident İlham Əliyev Dünya Azərbaycanlılarının Həmrəyliyi Günü və Yeni İl münasibəti ilə müraciətində bildirib. Prezident deyib ki, Zəngəzur dəhlizinin açılması mütləq olmalıdır. Ermənistan bunu istəsə də, istəməsə də, biz ortaya güclü iradə qoymuşuq, bütün işlər plan üzrə gedir. Bizim tələbimiz əsaslıdır və ədalətlidir. Azərbaycanın əsas hissəsi ilə onun ayrılmaz hissəsi olan Naxçıvan Muxtar Respublikası ilə bizim bağlantımız olmalıdır və olacaqdır.